Reyhan keçmişi. 1290'lı illərdə Azərbaycan Cumhuriyyəti Taxmaza yaxın bir kəndə toy var idi. Bu toy erməni daşnaqların həmləsi ilə təziyyə tönüb. Bu daşnaqlar bəqi öldürür, amma gəlin əllərindən qaçır və Taxmaz dağlarına sığınır. Gəlinin adı Reyhan idi. Elinin hamısı və əri öldürülmüşdü. Gəlin intiqam almağa əlbərşidir. Neçə aylar dağlarda keçirir və yaxın kəndlərdən köməklik istəyir. Çoxlu cavanlar ona qatılır. Bir ildən sonra daşnaqların ora həmlə elədiyi kəndə həmlə eləyib, söydüyü və elinin intiqamın erməni daşnaqlardan aldı. Bu ittifaq o vaxt düşdü ki, Azərbaycanın yeni cumhuriyyəti zəifləşib və ermənilər komunist rusların köməkliyi ilə tazadan Azərbaycan toprağına həmlə eləyir. Reyhan neçə il başı və sonra tutuqlanır və rusların əlində olan başı məhkəməsində onu tirbar olunmağa hökm verirlər. Amma türk millətinin hirsindən qorxduqları üçün onu Ukrayna sürgün edib və adın dəyişməğına zorluyurlar. Reyhan ömrünün axirinəcə bir kilisədə təmizlik işləri görürdü. Və oradan sölə çıxmağa haqqı yox idi. 1337 ilində Fikrət Əmrov Reyhan xatrına bir mahnı yazır və Azərbaycan tanınmış oxuyanları onu oxuyur. 42-ci ildə Türkiyədə Dağlar Qızı Reyhan adında film türətilir və bu mahnı da onda oxunur.